Növbəti qonağımızı dəvət eləmək istəyirəm, əziz dostlar, əziz tamaşaçılar. Ağırlıq qaldırma üzrə dünya çempionu, Avropa çempionu, Tural Orucov gəlir. Tural bəy, hoş gəldiniz. Salamünaleyküm, mən də sizi salamlayıram. Elə gəldi, elə bildim, çatar-çatmaz İslam'a bir yanından. Yox, estağfurullah. Belə gəldi. Yox, görmədim, mən belə araldan salam verdim. Ay Zarina. Məsafə. Görüşməmiz də belə oldu da, yəni salamlayacaqsınız. Bir anlıq. İlk istədim əvvəlcədən belə host edeyim uzaqdan, sonra dedim, yox, yaxşı deyil. Hoş gəlmişsiniz. Mən də sizi salamlayıram. Buradan bizi izləyən izləyicilər salamlayıram, tamaşaçıları salamlayıram. Həmçinin dəyərli qonaqlarımızı salamlayıram. Xoş gördük. Aha. Necəsiz? Sağ olun, yaxşı olun, siz yaxşısınız maşallah. Deyirlər ki, idmançıların gücü qolundadır, ürəyi çox yumuşaq olur. Doğrudan da enerjiniz çox xoşdur. Ürəkləri çox həssas insanlar olur. İdmançılara doğrudan belədir, məsələn, çöldə bayırda dava eləmək olmaz. Ya eləmirik. Onlar insanları sevirlər. Ne varsa ya zalda olur ya da ki yarışda olur. Məsələn, bir dənə ağır bir oğlandı, məsələn, yolda da yol vermədi. Zaten belə... Nə deyirsən, atdan düşür qabağına, nə deyirsən? Əsəbləri var, çıxardır özündən səni. Çox rastlaşmışıq, həqiqətən. Təkmə yox, bütün idmançılarda mən bilirəm ki, rastımıza gəlir. Bir də görsən maşın sürdüyün halda kimsə qıraqdan, belə saxlayıb düşəndə belə, hə nə deyə, qaqaş, bağışlar, ya biri bədənvə güvənirsən. O sözü adam özündən çıxardır. Acı buna nə deyərsən, yəni məcbur otursan maşına, qaqaş, sağ ol da, üzürlü. Amma siz maşından düşmür, hələ pəncərəni salın, bir dənə qolunuzu belə eləyər, bəs eləyir. Qaqaş. O da yaxşı fikir. Bəli, bədənimə güvənirəm. O da yaxşı fikir. Əyləşin, xoş gəlmişsiniz bir daha.